Guam ölkələri arasında azad ticarət zonası inkişaf etdiriləcək. Bu barədə müzakirə Guam Milli Əlaqələndirilən Şurasının 63-cü iclasında aparılıb. Online keçirilən görüşdə tərəflər bu il təşkilatın fəaliyyəti, əsas iqtisadi layihələrin, eləcə də Guam ölkələri arasında azad ticarət zonasının inkişafı məsələsi ətrafında fikir mübadiləsi aparıb. Milli Əlaqələndiricilər Şurası Ukraynanın Guamda sədrliyinin yekunlarını və Azərbaycanın sədrliyinin prioritetlərini nəzərdən keçirib.